İnşallah atanı olacaqsınız, görəcəksiniz. Uşağın, evladın bir balaca ağır sözü də atanıya çox səngin olar. Dözə bilməz atana. Bunlardan mənim çox xatirəm var. Cəmaatın çox olubdu, cəmaat gəlib dərdini söyləyib. Məsələn, görürsən ki, narahatçılıq olub. Məsələn, evdə ata incəyib, gedib. Getmişəm sorağına ki, ayıbdır, belə filan. Deyək, yox day, olmaz. Deyəm, niyə olmaz? Deyək, gördüm bir-birinlə danışanda, o birisi deyək ki, bir ayda sən saxla. O da buradan qeyd edir ki, axı çətindir. Bax, elə bu kəlmə görürsən, od vırıb ona. Od vırıb ona. Amandi, amandi, amandi. Dilə gəlməsin ki, heç ürəkdə də soğuşmasın. Ürəkdə də soğuşmasın. Ola bilər, o səni gecə günü saxlayanda heylə deyibdi. Görürsən, doğrudan qəribədir ya, adamın evladı nə cürdir. Nə olsa, şirin gəlir adama. Nə nə rahatçılığı, nə inci, görürsən, nə təəruli. Çox çətin bir mərhələdir. Odur Peyğəmbərimizdən rivayət var. Dedilər, ya Rəsuləllah, atana nə cürdür? Buyurdu, həm cənnətdir, həm cəhənnəm. Əgər qulluğunda olsun, məhəbbət eləsin, olacaq cənnət. Vay ondadır ki, o birisi tərəf ola. Məhəbbət o şeydir ki, insanın gərək əxlaqın düzəldə. O əsasına insan evladına, atanasına və o birilərə xidmət edir. Bu